dəftər. Tez qalx evə, səninlə ciddi söhbətim var. Müəllim şikayət edib, məni qurban eləyib. Görəsən nə danışıb, məni xortdan eləyib. Pəncərəni qırmamısan, dərsdən də qaçmamısan. Bir günahı yoxdur inan, varsa de oğlum qurban. Gəl bizə dağ çəkmə belə, əsəbləşib baxma elə, baxma elə, baxma elə. İşim düşüb gümüş gülə, əsəbləşib baxma elə. Qaş qabaq tökmə belə, ne görüm ne eyləmişəm. Eyləmərəm bilə bilə, ne görüm ne eyləmişəm. Gəlir artıq daş da dilə, ne görüm ne eyləmişəm. Dönüb rəngi sarı gülə, ne görüm ne eyləmişəm.